Müəyyən dövr keçdikcə rəmzlər də dəyişir. Bu rəmzlərin o verdiyi ki, informasiya var, tamaşaçıya, dinləyiciyə, hansısa bir oxucuya. Bunların özü də müəyyən vaxt keçdikcə müxtəlif formalara düşür, dəyişir, mahiyyəti dəyişir, forması dəyişir, münasibəti dəyişir. Biz Abşeronda yaşayırıq, dənizə yaxındır, balıq bu rəmzdir. Çox elə simvolizə eləmirəm. Balıq da Allahın suda yaşayan elə bir nemətidir ki, heyvanıdır ki, insan ondan bəhrələnir, qidalanır, qida növüdür. Mənim soyadım Yunusdur da. Mən bu tarixə baxanda, Qurani-Kərimdə göstərilən tarixə, Hz. Yunus haqqında və onun öz ümmətini qoyub getməsi və sonra bir gəmidə onun püşkona düşür və dənizə atılması və dənizdə hamısı Allahın hökmü iləndir də. Dənizdə onu böyük o mavi balina udur Allahın hökmü ilə və balinanın, o mavi balinanın ki 30 metr uzunluğu var onun, 200 tondur, neçə 100 ton. Orada qalır balığın içərisində. Orada da dənizin suyu balığın içinə girir, ləpə kimi vurur, verir. Rəmzi çox rəssamlar çəkib. Həm xristian aləmindəki rəssamlar çəkib, miniatürlərdə də var bu. Məndə də var bu mövzuda. Hz. Yunusun balıqdan xarici çıxan anı çəkmişəm və orada iki insan da bunu müşahidə edir. Biri Hz. Adəmdir, biri də Hz. Həvva. Baxırlar ki, Hz. Yunus balığın ağzından necə çıxır. Bax, o tablo var məndə.
Mən Əmircandan doğmuşam və Əmircan mənim doğma kəndimdir. Orta məktəbi burada bitirmişəm, sonra rəssamlıq məktəbini Savad, sonra ali məktəb və mənim üçün uşaqlıq xatirələrindən ta indiyə qədər bu yerin, bu kəndin tarixini də müəyyən qədər bilirəm. O demək deyil ki, elə hamısı bağlı olmalıdır öz kəndə. İnsanlar var ki, elə görürsən, Azərbaycanın və yaxud dünyanın başqa bir yerindən adam olub, amma məskən salıb bir başqa yerdə formalaşıb. Harada nə cür yaşamağı, Allah neyisə verirsə, burada yaradıb məni, burada verir hər şeyi. Onun qədrini bilmək lazımdır və Allaha şükür etmək lazımdır. Allah bəşəriyyəti yaradıb və bəşəriyyətə həm maddi nemətlər verib də, həm də ki, mənəviyyatı ilə, ruhu ilə bağlı olan nemətlər. Təbii bu, insanın mənəviyyatı ilə, gözəlliyi ilə, düşüncəsi ilə, bədii təxəyyülü ilə bağlı olan bir məsələdir. Təsvirincəsinə, xüsusən rəngkarlıq. Biz rəhmətlik Rasim Babayevlə Fransada olanda orada deməli sərgimiz var idi də. Saint-Paul-de-Vence şəhərində Nitsə-də olmuşdu, Parisdə olmuşdu, sonra Saint-Paul-de-Vence'da. Orada bir fransız qadın, yaşlı qadın idi. Bizim əsərlərimizə baxdı, o tablolardan da almışdı kolleksiyası üçün və çox əldən gedir bizim üçün də belə. O qədər şey eləyir ki, rəssamlara. Mən də sual verdim ki, niyə rəssamları bu qədər siz belə yüksək səviyyədə əzizləyirsiniz, dəyər verirsiniz? O qadın dedi ki, baxın, orada küçə görsənir də, cəmaat gedir, gəlir o yana. Deyir, gedin küçədə soruşun ki, burada rəssam var, hər sənət sahibi taparsınız. Deyir ki, rəssamlar cəmiyyətin qızılı brilliantıdır. Yəni, məcazi mənada deyirdi, amma dəyər verməsini bu formada izah elədi. Sənətkar o insana deyilir ki, onun əsərləri doğrudan da əsər qəbul olunur. Nəinki tutalmansız bir kiçik cəmiyyət, ümumiyyətlə dünyada. Və onda həqiqətən o sənətkar sayılır. Və onun əsəri orijinaldırsa və orijinallığında tərifləri var, dəyərləri var, nədən ibarətdir. Və orijinallıq da bir başqasına bənzəmir. Üslub cəhətcə, texniki cəhətcə, onun dünya görüşü, işlədiyi mövzular ona məxsusdur.
zaman məfhumu Allahın təqdirinə bağlıdır. Bizim üçün bir zaman, bəşəriyyət üçün yer üzündə bir zaman, məsələn, kosmosa qalxırlar. Orada tamam dəyişir, zaman anlayışı dəyişir. Allah zamanı da bizim üçün elə yaradıb ki, insanın ölçüsünə görə və yer kürəsinin miqyasına görədir. Və bizim Günəş sisteminin nə qədər planetlər var, onların hərəkətinə görədir. Allah da insanı bütün məxluqatın içərisində ki, məsələn, heyvanat aləmi var, başqa canlılar var, gözəl yaradıb. Rəssam da bu amillərə əlbəttə riayət edir. Nəyə görə zaman bizim üçün də dəyərlidir, hər bir insan üçün? Ümumiyyətlə, Allah tənbəli xoşlamır. Çalışan insan, ağlı başında olan insan zamanından faydalı istifadə eləməlidir. Bəs ataların sözü var, deyir, bugünün işini sabaha qoyma. Yoxsa zamandan söhbət gedir. Bu bir. İkincisi də, görürsən ki, mən həmişə, məsəl üçün, əsərlərimdə, işimdə, rəssamlıqla bağlı işimdə, o zaman amili mənim beynimdədir. Ki, məsələn, mən inşallah sabah filan şey eləyəcəm, indi mən bunu eləməliyəm, bu ölçüdə olmalıdır, rəylər o cümlədən, forması o cümlədən, böyük, tablonun böyüklüyü, kiçikliyi, hətta rənglərin texniki cəhətdən icrası, hamısı elə zamanla bağlıdır. Bizdə belə xalq dilində belə bir söz var da, deyir ki, dünya 5 günlükdür. Amma dünya 5 günlükdür. Əgər o məcazi mənanı götürsək, əslində 5 gün yox. Deyilməlidir, dünya 3 günlükdür. 3. Biri dünəndir. Dünən getdi. Dünəni qaytarıb səhvlərimizi düzəltmək imkanı yoxdur. Allah belə yaradıb bəşəriyyəti, dünyanı. Biri sabahdır. Oldu ki, sabahı da hələ bilmirik. Sabaha çıxacaq ya yox. Onu Allah bilir. Nə dünən artıq bizimdir, nə də sabah bizimdir. Bizə qalır bugün. Ona görə deyirlər ki, bugünkü işi sabaha qoyma. Bugün bizimdir. Bax, dünya 3 gündür. Dünən, bugün və sabah. Sənətkarlıqdan söhbət gedəndə, biz o belə formalaşır da, sən gir hər şeyi nəzərə alasan. Madam ki, bu yola qədəm qoymusan, təsvirincə sənətlə bağlı. Ki, onun bütün qayda qanunlarına lazımınca sən aldığın elm, təhsil nəticəsində işi elə aparasan ki, kamilliyə çatasan, müəyyən bir zirvəyə gəlib çatasan. Mən durub desəm ki, uşaqlıqdan həvəsim olub, bəli, amma sənətə gəlməyim təbii ki, təhsil alandan sonra, rəssamlıqla bağlı elmlərə yiyələndən sonra ki, yavaş-yavaş formalaşırsan. Başqa cür yolu yoxdur. Rəssamlıq məktəbini Əzim Əzimzadədən qutarandan sonra getdim Tiflis Rəssamlıq Akademiyasını bitirdim. Amma bu elə sənətə gəlmək demək deyil. Sənətə gəlmək sonradan bu mərhələ başlayır, yavaş-yavaş. O fundamentdir. Sənətə niyə görə gəlirik? Sənətkar olmaq üçün, müəyyən bir zirvəyə, kamilliyə qalxmaq üçün bunun incəliklərini və cəmiyyətə, insanlara töhfə vermək üçün. Nə töhfə? Tablolardakı olan əsərlər.
Bülbüllə, Qızılgüllə. Mən də bu mövzuya müraciət eləmişəm, amma nə formada? Məndə 1, 2, 3 tablo var. Bülbül qalıb yerində, bülbülü çəkmişəm. Amma Qızılgülün yerinə mən armud çəkmişəm, müasir dövrdə. Miniatürlərdə də var, çəkirlər. Bülbül Qızılgülə aşiqdir. Qızılgülün maddiyyəti o qədər əhəmiyyətli, faydalı deyil. Ancaq iynəyirsən də, qoxulayırsan. Amma mən müasir dövrdə, 21-ci əsrdəyik. Bülbül armuda aşiqdir. Armud da neyin rəmzidir? Şirinliyin, var dövlətin, klassik dövrlərdə bülbül Qızılgülə aşiq idi. Bunu çevirsək məcazi mənasını insana, bəli, insan həmin o armuda vurulur.